Hər şey torpaqdan yaranır və elə torpaq üçün də canlarından keçir qəhrəmanlar. Cəlal Ağayev də vətən sevdalılarındandır. 18 illik xidməti dövründə 13 fəxri fərman, 4 medalla təltif olunan İgid əskər Haqq Savaşında da vətənə layiqli xidmət etdi. Qəhrəmanlıqla döyüşdü, elə qəhrəmancasına da şəhid oldu. Cəlal Ağayev ölümündən sonra igidliyə görə və vətən uğrunda medalları ilə təltif olunub. Əvvəl ana torpaq, sonra ana vətən. Torpağın yoxdursa, nə sən varsan, nə də vətən. Bu cümlələr sanki həyat amalına çevrilmişdi. Şəhid Cəlal Ağayevin. Ən böyük arzusuydu. Hərbiçi olmaq, General Həzi Aslanovun yolunu davam etdirmək. Elə bunun nəticəsi idi ki, o 2003-cü ildə yollandığı ordu sıralarından bir daha qopa bilmədi. 18 il vətənə ana deyib keşiyində dayandı. Haqq savaşında isə canından çox sevdiyi vətənə öz canını qurban etdi. Heç nədən, heç kimdən qorxmadan o sinəni düşmənə sipər elədi. Tank komandiri kimi döyüş yoldaşları ilə Ağdara istiqamətində hücuma keçdilər. Cəlal yaxşı böyük şücaatlar göstərdi. Sentyabrın 28-də qəlpə yarası alıbdır kürəyindən. Amma bununla belə o döyüşdən geri qalmadı. 37 yaşlı zabitimiz aprel döyüşlərində olduğu kimi müqəddəs savaşımızda da vətənin harayına səs verdi. Mühasirələri yararaq, səngərləri darmadağın edərək, əzələ bədi torpaqlarımızdan yüzlərlə yağının ayaq izini sildi. Döyüş yoldaşları canım özü də görməsə, torpaqları aldılar, qanlı yerdə qoymadılar canalın. 37 gün zəngini gözlədik, inanmırdıq. Elə deyirdik ki, qabaqdadır, telefonu sönüb danışa bilmir. Cəlal Ağayev göstərdiyi igidliklə adını ordu sıralarından şəhidlər cərgəsinə yazdırdı. Qürurla daşıdığı hərbi formanı yalnız canından keçdiyi üç rəngli bayraqla əvəzlədi. Mən həmişə atamla fəxr eləmişəm, indi də fəxr edirəm. Düz ona çox darıxıram, onun şəkillərini, partalarını görəndə onun qayıtmağını o qədər çox istəyirəm ki. Amma o şəhidlik zirvəsini ucalıb, o böyük bir zirvədədir. Qaranlıq gecədə şəhidliyin nəğməsini eşidən Cəlal. Ruhun şad, şəhadətin mübarək olsun. Aynur Etibar qızı Zaur İsmailov, ATV Xəbər.